Bakı şəhər baş səhiyyə idarəsinin tabeliyində yaradılmış xüsusi ambulator tibb məntəqələrində yeni növ koronavirus infeksiyasına yoluxmuş xəstələrə ambulator poliklinik yardım göstərən tibb işçilərinin əmək haqqlarını ödələn əlavənin müddəti uzadılıb. Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərarə əsasən bu müddət aprelin 2-nədək uzadılıb. Qeyd edək ki, əvvəl bu müddət yanvarın 2-nədək nəzərdə tutulmuşdu.